oxşar tarixə, mədəni mirasa və eyni etnik kökə sahib olan Azərbaycan və Özbəkistan arasındakı münasibətlər yüksələn xətlə inkişaf edir. Ölkələrimizin ikitərəfli münasibətlərinin yüksək mərhələyə qədəm qoyması Prezident İlham Əliyevin Özbəkistan səfəri zamanı bir daha öz təsdiqini tapdı. Xüsusən də ölkə başçısının Özbək incisənət xadimləri ilə görüşdə buxara papağı göstərərək bu papaqdan bizdə də var, bizdə buna buxara papaq deyirlər fikri ölkələrimizin eyni etnik kökə, oxşar mədəniyyətə malik olmasının bariz nümunəsidir. Papaqlardan bizdə də var. Və Xorezm şivəsi, ləhcəsi Azərbaycan dilinə çox oxşayır. Və biz bu papağa buxara papaq deyirik. Buxara, buxara. Hiss edilir ki, iki ölkə, iki xalq bir-birinə daha yaxın olmaq istəyir. Hiss edilir ki, Azərbaycan və Özbəkistan bir çox məsələlərdə birgə hərəkət etmək, bir-birinin yanında olmaq və bir-birinə dəstək olmaqda kifayət qədər ciddidirlər. Bu səfər bir daha göstərdi ki, türk dilli xalqların bir yerdə olması həyatın dövrün tələbidir. Və ümumən götürdükdə biz belə deyə bilərik ki, Özbəkistan və Azərbaycan artıq bir millət, iki dövlət konsepsiyasını həyatda təsdiq edirlər. Bütün dövlətlərlə bərabər hüquqlu və qarşılıqlı hörmət prinsipi əsasında əlaqələr quran Azərbaycan, xarici siyasətində, xüsusən türk dilli dövlətlərlə əməkdaşlığın inkişafını prioritet istiqamət kimi diqqətdə saxlayır. Xalqlarımızı birləşdirən ortaq soy, tarix, mədəniyyət və milli dəyərlər ölkələrimizin qarşılıqlı səmərəli fəaliyyətinin əsasını təşkil edir. Dövlət başçısı İlham Əliyevin türk dünyasının birliyi istiqamətində bir-birinə mühüm addımlar atması da bundan xəbər verir. Hər iki dövlətin dilcə, mədəniyyətcə, etnik kökən baxımından və digər cəhətlərdən yaxın olması bizim birliyimizi daha da gücləndirir. Şübhəsiz biz ayrı-ayrı müstəqil dövlətlər olsaq da Özbəkistan və Azərbaycan olaraq ancaq xalqlarımızın bir olması, eyni kökən malik olması, eyni adət-ənənələr daşıması bizim birliyimizin əsas göstəriciləridir. Bütün bunlar türk dünyasının gələcəkdə doğrudan da özünə, dünyada özünə layiqiyyət tutmasına səbəb olacaqdır. Dünyaya nümunə olan Azərbaycan-Türkiyə dostluğu, qardaşlığı bir çox məqamları özündə ehtiva etməklə yanaşı, türk dilli dövlətlərin post-münaqişə dövründə birliyi məsələsini daha da aktuallaşdırdı. Bu istiqamətdə İlham Əliyevin Özbəkistana səfəri və bir-birindən mühüm sazişlər imzalaması türk dünyasının birliyinə verilən tövhələrdəndir. Bu faktın özü türk dilli dövlətlərin birliyinin, həmrəyliyinin göstəricisidir.